Salam dəyərli izləyicilər, 25 aprel 2024-cü il tarixinə olan ən son xəbər buraxılışımızı təqdim edirik. Prezident İlham Əliyev Almaniya kansleri Olaf Scholz'un dəvəti ilə 15-ci Petersburg iqlim dialoqunun yüksək səviyyəli segmentində iştirak eləmək üçün Füzuli şəhərindən Almaniyaya işgüzar səfərə gedib. Ağdam məscidində 32 ildən sonra azan səslənib və video görüntü sosial şəbəkələrdə geniş yayılıb. Dövlət Sosial Müdafiə Fondu tərəfindən aprel ayının müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımları bugün tam ödənilib. Fonddan Manşetas saytına verilən məlumata görə bundan əvvəl aprelin 9-unda Bakı, Sumqayıt şəhərləri, Abşeron rayonu aprelin 16-sında bölgələr üzrə, habelə güzəşli şərtlərlə pensiya alan şəxslərin aprel ayının pensiyaları ödənilib. Beləliklə, bu ay üzrə bütün pensiya, müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımlarının ödənişi yekunlaşıb. Bakı həbsxanasında cəza çəkən erməni separatçı Vardanyandan xəbər var. Belə ki, aclıq keçirdiyi iddia edilən Vardanyan aksiyanı dayandırıb. O, həyat yoldaşı Veronika ilə telefonla danışıb, bundan sonra aclıq aksiyasını dayandırmağa qərar verib. Amerika İrana qarşı sanksiyalar siyasını genişləndirib. Bu barədə Amerika Maliyyə Nazirliyi məlumat yayıb, bildirilib ki, sanksiyalar 8 fiziki şəxs və 15 şirkəti əhatə eləyir. Nazirliyin məhdudiyyətləri 5 gəmi və 1 təyyarəyə də təsir edib. Britaniya gəmisi Husilərin raketini vurub. Danimarka Ukraynaya hərbi yardımı artıracaq. Danimarka hakimiyyəti bu il Ukraynaya hərbi yardımı 630,5 milyon dollar artırmaq niyyətindədir. Bu barədə Rea Novosti məlumat yayıb və bildirilib ki, ötən ildən 2028-ci ilə qədər Danimarkanın Ukraynaya yardımı təxminən 9,3 milyard dollar təşkil eləyəcək. Çox qəribədir, həqiqətən də Qarabağla bağlı Avropa ölkələrindən səs çıxmır. Görünür ki, hər halda bu yardım onlara sərf eləmir. Paşinyan yeni müharibə olacağını deyir. Bax, belə bir açıqlama ilə Baqratyan çıxış edib. Bu arada qeyd edeyim ki, video bloklarımızın uzun olduğunu deyən insanlar bu videonu keçin. Artıq 2 dəqiqə tamamlandı. Çünki bu videolar adətən düşünən insanlar üçün nəzərdə tutulub. Ermənistanda fəaliyyət göstərən birgə hərəkatının üzvləri miting keçirərək əsas küçələrdən birini bağlamağa cəhd göstəriblər. Global Info-nun məlumatına görə bu zaman polis hərəkatın üzvlərindən bir neçəsini saxlayıb və Ermənistanın keçmiş başnazir birgə hərəkatının üzvü Grant Baqratyan polisə hərəkat üzvlərini deyil, başnazir Nikol Paşinyanı saxlamağı məsləhət görüb. Bizi yox, Ermənistandan keçən dəmir yolunun qarşısını kəsən Paşinyanı saxlayın. Çünki Paşinyan bizi daim qorxudur, müharibə olacağını deyir, o hər yerdə yalan danışır, deyir ki, Qarabağı ruslar təhvil verdilər, təbii ki, heç kim rusları tərifləmir, onların etdikləri heç də təqdirə layiq deyil, amma Paşinyan özü də Qarabağın Azərbaycan ərazisi olduğunu təsdiqlədi və təbii ki, də təsdiqləməli idi. Rusiyanın Bryansk vilayətinə hücum olub və yaralılar var. Ukrayna Silahlı Qüvvələri Bryansk vilayətinin rayonlarından birinin sakinlərinə pilotsuz uçan aparat vasitəsilə hücum eləyib və vilayətin qubernatoru Aleksandr Bogomoz Telegram kanalında bildirib ki, hücum nəticəsində 4 nəfər yaralanıb, onlardan biri 14 yaşlı uşaq olub. Dəyərli izləyicilər, növbəti buraxılışımızda sizə Ankara tələb etdi, İrəvan geri çəkildi. Paşinyan tarixi prosesi necə başlatdı? Bax, belə bir mövzuda material təqdim eləyəcəm və bir məqamı da diqqətinizə çatdırım. Deməli, mən bir videoda Binə qəsəbəsinin yolları ilə bağlı fikrimi bildirmişdim. Bundan öncəki videoda kim istəsə keçib izləyə də bilər. Və o videodan sonra Bakının bir sıra kəndlərindən, Hövsandan deməli yazırlar, Balaxanıdan, bir çox kəndlərdən, Sabunçudan, nə bilim və s. və ilaxır, Zeytun Savxozu və bir sıra bölgə kəndlərdən yaşayış məntəqələrindən yazılar. Ağdaşda qazlaşma ilə bağlı problemin olduğunu deyirlər. Balaxanda düşüb kəndin qurtaracağına piyada gedirik və s. və ilaxır. Biz Hövsanda beton zavod yolunda yaşayırıq, utanırıq taksi çağırmağa. Sürücülər təhqir eləyirlər, yazan izləyicimiz var. Müşviqabat qəsəbəsinin yollarında bərbat vəziyyət olduğunu yazanlar var və s. və ilaxır. Yəni, bütün ətraf kəndlərdən oxşar narazılıqlar, şikayətlər var. İmkan varsa əgər, buradan aidiyyatı şəxslərə səslənəm, o velosiped svetoforlarını salın təxirə, yəni şəhərin mərkəzini bəziyib, qıraqları da nə vəziyyətdə, yəni bu məncə çox belə ədalətsiz bir şeydir. Elə bir evin qonaq otağını bəzəmirsən, o birisi evlərdən də belə deyək də
nə bilim, üfunət iyi gəlir, zizibil tökülür. Yəni, bax, bu dərəcədə şəhər sanki Bakı ümumiyyətlə belə bir vəziyyətdədir ki, şəhərin mərkəzi həqiqətən də çox gözəldir, dünyanın istənilən şəhəri ilə müqayisə oluna bilər, amma şəhər ətrafı kəndlərin sosial, kommunal, yol, su, işıq, kanalizasiya, bax, bu kimi problemləri yüzlərləndir və buradakı izləyicilərimə müraciət edirəm, hansı kənddə, hansı probleminiz var yazın, biz də növbəti videolarımızda bu barədə danışaq və ən əsas məsələ bu videonu paylaşmağınız lazımdır və ən ondan da vacib məsələ digər videolarımızı da izləməyiniz üçün, izləyə bilməyiniz üçün YouTube kanalımızda elə indicə abunə ol düyməsi var orada. Onu vururuq və TikTokda isə burada üstə gəl işarəsi, plus işarəsi görünür. Kimdə görünürsə deməli hələ də abunə deyilsiniz. Onu da üzərinə bir dəfə vurun ki, növbəti buraxılışlarımızı izləyə biləsiniz. Hələlik.